Aleykümselam və rəhmətullah. Əlhəmdülillah, yaxşı olasınız. Birincisi, yəni Allah Rəsulü o günə dəyər verib, amma orucla dəyər verib. Yəni Allah Rəsulunun dəyər verdiyi kimi onu dəyər vermək lazımdır. Necə ki, o oruc tutmağı ilə bildirib ki, bu günə dəyər belə vermək lazımdır. Yəni bu gün əməllərin Allaha qalxan günüdür. Və mən də həmin günə doğumum həmin günə isabət edib yəni. Və əgər o günlə bağlı orucdan başqa bir şeylə dəyər versəydi, mütləq bizə xəbər verəsiydi onu. Və biz də bunu əməl edəsirik. Necə ki, yəni "Ləv kənə xeyran ləsəbəqunə ileyh." Əgər xeyir olsaydı, onlar bizi ötərdilər. Yəni sahabələr, tabinlər, ətbə tabiin, xeyirli nəsil, sahabələr onlara ən gözəl şəkildə tabi olanlar, hansı ki, Allah onlardan razıdır, onlar da Allahdan. Onlar mütləq edəsiydilər, amma etməyiblər. Onların tərk etdiyi şey də nədir? Dindən deyil. Necə ki, 3 nəfər gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni zövcələrinə deyir ki, biz yəni Allah Rəsulü haqqında soruşurlar, Peyğəmbər sallallahu əleyhi və səlləm zövcəsindən və deyirlər ki, biri deyir ki, mən evlənməyəcəm, və biri deyir ki, mən heç vaxt yatmayacam, biri deyir ki, mən heç vaxt yemək yeməyəcəm, oruç tutacam. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim mənim sünnəmi tərk edirsə, məndən deyil. Yəni, o deməkdir ki, yəni, tərk etdiyi şey də Allah Rəsulunun sünnəsidir. Yəni, bir şey tərk edirsə, o sünnədir. Yəni, onu tərk etdiyini də tərk etmək lazımdır. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm heç vaxt neynəməyib? Bunu etməyib, tərk edib. Tərk edibsə, biz də tərk etməliyik. Və həmçinin buyurub ki, mən əhdəsə fi əmrinə həzə mə leysə minhu fəhuvə rad. Kim bizim etmədiyimiz bir şey edərsə, ehdəsədir. Onlar rədd olunur. Etmədiyi bir şeydir. Buyurmadığı bir şeydir. Əmr etdiyi ki, mən amilə amilən leysə aleyhi əmrunə. Bizim əmrimiz olmayan bir işi kimsə edərsə, Allah Rəsulü heç vaxt əmr etməyib. Fəhuvə rad, rədd olunandır. Yəni, alimlər bu rədd, yəni fasiddir, onun etdiyi qəbul deyil. İkincisi, İbn Həcər rahimullah onu desə də belə, İbn Həcərin bunu, misal üçün, birincisi baxmaq lazım, yəni İbn Həcər rahimullah harada deyib, necə deyib. İkincisi, İbn Həcər desə də, İbn Həcərin sözü, yəni ki, o demək deyil ki, haqdır. Və o demək deyil ki, yəni İbn Həcər rahimullahın sözü qəbul olunur mütləq şəkildə. Yox. O da digər alimlər kimi yəni, həm doğru danışır, həm xata edir. Və İbn Həcərin dediyi, yəni sahabə tabiindən heç birindən belə bir nəqil yoxdur ki, etsinlər. Yəni düzgün qiyas etmir. İkincisi, ona da baxmaq lazım ki, Əbu Ləhəb onun əzabı yüngülləşir, yoxsa yox bu barədə bir şey bilmirəm. Bu əzabı yüngülləşən Əbu Talibdir. Əbu Ləhəb yox. Vallahu aləm.